Qarabağdakı Rusiya sülhməramlı kontingentinin komandana general leytnant Rüstəm Muradov aprelin 8-də Bakıda İrəvana Ermənə əsirlərin gətirilməsinin gözlənildiyi barədə yayılmış məlumatları təxribat adlandırıb. Ermənistanın Reporterak onsaytının əməkdaşı İrəvanda Rusiya adlı generala ötən gün Azərbaycan da saxlanılan erməni hərbi əsirlərin nə üçün qaytarılmadığı barədə sual verib. Jurnalistin ondan nə üçün dünən Ermənistan rəsmiləri Azərbaycanla əsirlərin dəyişdiriləcəyi barədə açıqlama vermişdi sualına cavabında Rüstəm Muradov bu yalan və təxribatdır. Onlardan soruşun. Onlar xalqa aldaddılar. Bu planlaşdırılmış adi səfər idi deyə general leytinant Bakı və İrəvana səfəri barədə söyləyib. Qeyd etdik ki, dünən Ermənistanın hakimiyyət nümayəndələri Bakıdan Ermənistana erməni hərbi əsirlərindən ibarət növbəti qrupun təyyarəsi ilə yola düşüb və bu barədə məlumat yayıb. Yaxınlarının itkin yaxud əsir düşüyünə güman edən şəxslər təyyarəni qarşılamaq üçün aeroporta gəlsələr də məlum olub ki, təyyarədə hərbi əsirlər yoxdur. Bakıdan gələn təyyarədə yalnız Qarabağdakı Rusiya südməramlı kontingentin komandanı general-leytenant Üstəm Muradovun olduğu açıqlanıb.